Hər kəsə salam. Bu gün sizinlə asanlıqla hazırlaya biləcəyiniz qlazer resepti bölüşəcəm. Qatı qlazer üçün qazanın 2 yed yumurta, 1 stəkan şəkər tozu, 3 xörək qaşığı kənarda ələdiyim un, 3 xörək qaşığı qarğıdal nişastası, 4 xörək qaşığı kakao, 500 ml südü az az əlavə edib qarışdırıram. 200 ml stəkan ölçüsü ilə 2 stəkan yarım süddən istifadə etdim. Ərzaqlar süddə həll olana qədər qarışdırıram, topaq qalmamalıdır. Tam qarışdırdıqdan sonra ocağın üzərinə yerləşdirib qatı formalana qədər qarışdırıram. Qeyd etdim ki, glazuru zəif odta bişirdim. Qatılaşdıqdan sonra götürürəm. Hazır glazuru isti-isti başqa bir kaba əlavə edib üzərinə 60 qram kərə yağı əlavə edirəm. Yağ həll olana qədər qarışdırıram. üzerinə örtüb bir neçə saat soyuducuda gözlədirəm. Şokoladlı qatı qlazır hazırdır. İstədiyiniz tortlarda və şirniyyatlarda istifadə edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm.